bir nəfər Salmana dedi, Salman Peyğəmbər səhabəsində. Ərəb deyil idi, əcəm idi. Ərəblərdə də bu nəsil, əsl nəsəblə fəxr eləmək var. Filan kəs filan nəsildəndir, filan qəbilədəndir. Bu da burada qəribdir, tanınmır da hansı nəsildəndir. Gəldi söz dil yarası vurmağa, ələ salmağa. Gəldi dedi ki, hardansan sən, atan, anan kimdir? Bilirik ki, o qəribdir, başqa ölkədəndir. Hardansan? Atan kimdir, anan kimdir? İstəyir ki, tənə vursun. Bunlar ki, deyim, mənim atam filan kəsibini, filan, bu mühitdə söz atır ona. Dedi ki, nə işin var, atam, anam kimdir? Gəl sənə bir ünvan göstərim ki, ikimizin də ünvanıdır. İkimizin də ünvanıdır. İkimiz də o ünvanlanıq. Əvvəli və əvvəlükə nütfə. Sənlə mənim, ikimizin də əvvəlimiz nütfədir. Axiri və axirükə cifə. İkimizin də, sənin də, mənim də axırın meyid olmaq, meyid. Budur. Görsən ki, bilir ona söz atır, amma əsəbləşmir, muizə eləyir, əslini yada salır ki, bunlar əsəb-nəsəblə fəxr eləməklə, filan kəslərdənəm, bunlar hamısı boş şeylərdir. Sən kimsən, insansan, insan kimi bizim ünvanımız eynidir. Əvvəlimiz də, axırımız da eynidir.